Nədən Riyamın rəhbərliyində, təbirlə girdiyində olan adamda şəxslərin birbaşa belə statuslar yazması sosial şəbəkələrdə? Məncə hər şey daha açıq və şəffaf olmalıdır. Bu nələr qaynaqlandı ki, mən? Bu, sizə qarşı bir tavuk hücumu vardır mı? Mən yenə təkrar edirəm, son 3 ayın istənilən Milli Şura rəhbərliyinə aid olan bir hörmətli Əlkərimlidən başqa, özü heç vaxt birbaşa özü müraciət etmirdi, amma məlum idi ki, onun da müəyyən bu proseslərdə rolu var. Və istənilən son 3 ayı götürün, analiz eləyin, yazılan atmacalardan tutun da yazılara qədər. 19 yanvar mitingindən sonra dəfələrlə biz buna susqunluqla qarşılamışıq. Amma nə qədər olar? Bu siyasəti biz çirkinliklərdən təmizləməliyik. Siyasət şəffaf olmalıdır. Siyasət açıq olmalıdır. Və biz də fikirlərimizi açıq bildiririk və bundan sonra da bildirəcəyik. Çünki Azərbaycanda ciddi bir proses baş verib. Bunu nə müxalifət, nə iqtidar görmür. Azərbaycanda nəsil dəyişir. O tərzdən də, yəqin yazı üslubundan və tərzdən də asılı ola bilər. Ola bilər ki, burada tənqid olunası məqamlar da var. Yəni, biz bir nəfərin partiyası da deyilik və bir nəfər ətrafında birləşən bir partiyadır. Biz ideoloji, biz kimliyi olan partiyadır. İlqar Məmmədov bizim liderimizdir, prezidentliyə əsas namizədimizdir və prezidentliyə, onun prezidentliyi uğrunda mübarizə aparacaq sonuna qədər ki, ölkədə prezident seçkilərində qalib gəlsin və haqq etdiyi yeri tutsun. Amma bu tərzdən də asılı olar. Bir də açığı bilirsiniz necədir? Üzdə bir cür olub. Publik, ictimai rəydə başqa cür olmaq. Qapalı məkanlarda bir söz danışıb, ictimai rəydə özünü yaxşı, belə xoş niyyətli göstərmək də siyasətçiyə baş ucalığı gətirən məsələ deyil. Siyasətçi yalan üzərində qurulmamalıdır siyasətini. Siyasət daha şəffaf olmalıdır və siyasət Azərbaycanda gözəl, şərəfli bir peşə olmalıdır. İndi siyasətdən hamı iyrənib.